Mən bu şeiri hər il oxumuşam, icazə verin bu il də oxuyum. Bunu da tarixdə də görmüşəm. Sadəcə şair bunu nəzmə çəkib, bu şeirlə yazıb. Bunu deyim, sözü Seyidə verirəm. Deyir, bir xanımdır, neçə il Həzrəti Zeynəbin xidmətçisi olub bu xanım. Onun adı Ummu Həbibə olub. Ummu Həbibə deyərlərmiş. Deyir, görür ki, kafir əsirlərini gətiriblər. Belə deyiblər də ki, kafir öldürmüşük, ailələrini də əsir eləmişik. Əsir gətiriblər. Bunun ürəyi yanır, görür uşaqların əynində paltarları pis vəziyyətdədir, pis haldadılar, ürəyi yanır. Hüseynin balalarına. Deyir, gedim, biraz sədəqə gətirim, halvadan, xurmadan, nədənsə verim bunlara. Deyir, sədəqə götürür, gəlir uşaqlara təklif edir, deyir, hamısı başını aşağı salıblar, həmin o ağalıqdan danışıram, ruhda. Deyir, hamısı işarə edir xanım Zeynəbə. Deyir, gəlir Zeynəbə baxır, deyir ki, əsir, sən hardan gəlmişsiniz, hansı şəhərdənsiniz? Deyir ki, mən Mədinədənəm, biz Mədinədəyik. Deyir, hansı Mədinə? Deyir, Peyğəmbərin Mədinəsi. Qoy bir söz soruşum səndən, orada mənim ağam Əlinin evini tanıyırdın ya yox? Deyir, necə tanımıram? Mən o evdə böyümüşəm. Kufədə Əlinin başının yaralarını öz əlimlə bağlamışam. Atam, anam Zəhranı qəbrə aparanda gecə qaranlığında mən şahid olmuşam. Ümmü Həbibə, kiməsə dəqə gətirmisən? Həl əta əhlinə aləmdə yaraşmaz sədəqə. Üzüyüm verdi namaz üstə atam müstəhəqə. Mən o kişinin qızıyam ki, namaz vaxtı namazını gözləmədi, üzüyün çıxardı, fəqirə verdi namaz üstündə. Bizə sədəqə gətirmisən? Baxdı, dedi, o üzüyü bəzd eləyən şəxs atan olsa sənin, sən Əlinin qızı olsun. Eşqimin payəsini aləmə mən bildirirəm. Sənə Zeynəb desələr, mən özümü öldürürəm. Yox, əsir, sən mən tanıdığım Zeynəb deyilsən. Vəli, mən səhv edirəm, Zeynəb hara, Kufə hara. Var kimin qüdrəti aya onu Şama apara. Əsir, yetdi qardaşı olan da dolanar başda qara. Əsir, mən tanıyan Zeynəbin 7 qardaşı var idi. Onun əvəlfəzi var idi. O qədər qardaşın bacısı deyirsən, inanım ki, başına qara bağlayıb şəhər-şəhər əsir eləyib gəzdirirlər. Yox, əsir, sən mən deyən Zeynəb deyilsən. Mən deyən Zeynəbin iclalına nöqsan yetməz. O Əlinin qızıdır, təxt-rəvansız getməz. Onu əzəmətlə gətirərlər şəhərə. O Kufəyə belə gəlməz. O xanım gəlsə əgər məhmilinə gül səpilər, damlardan nə sənin tək başına kül səpilər. O gəlsəydi, cəmat onu güllə qarşılayardı, sənin kimi başına kül tökməzdilər.